Heydər kişi rəhmətli deyirdi ki, bu maşın hətta Almaniyada Hitlerin generallarından biri bu maşını istifadə edib. Yəni, şəxsi maşını olubdur. Almaniyada Hitlerin generallarından biri. Ona görə də indi onun yaxınları olub, ya dövlət işçiləri olub. Gəlmişmiş ki, bu maşına nə qədər pul istəyirsə verin aparaq. Heydər kişi də demişdi ki, vermirəm. Bəli, bu məlumatı eşitdikdə biz də təəccübləndik. Avtomobilin istehsal ilini soruşduq. Öyrəndik ki, dünyada limitli sayda olan bu klassik avtomobil 2-ci Dünya Müharibəsindən də əvvəl aiddir. Maşın 1938-ci ilin Mercedes, yəni brendli avtomobildir. 170 VW136 marka modeli belə gedir. 2 qapılı kupe. Avtomobilin sahibi Teymur Məmmədov sözü gedən minik vasitəsini qohumu Heydər Əhədov vəfat etdikdən sonra mərhumun oğlundan alıb. Deyir, bu maşın bir sıra xeyir işlərdə istifadə olunub. 85 yaşlı avtomobili özəl edən xüsusiyyətlərdən biri də kliplərə çəkilib bir neçə dəfə. Halal xoşlar olsun. Yəqin ki, indi bu televiziyada baxacaqlar, özləri tanış olacaqdan maşından. Yəni ölkəmizdə də bir ədəddir. Hazırda Teymur Məmmədov avtomobilini satmaq istəyir. Deyir ki, klassik avtomobil daha yaxşı şəraitdə saxlanılmalıdır, xüsusi qulluq olunmalıdır. Onun isə belə bir məkanı və imkanı yoxdur. O, bu klassik Mercedes üçün nə az, nə çox. Düz 1 milyon 445 min manat istəyir. Mercedes-Benz 170 V modeli 1936-cı ilin fevralında Berlində keçirilən beynəlxalq avtomobil və motosiklet sərgisində təqdim edilib. Zavod 1936-1942-ci illərdə bu modeldən düz 75.006 ədəd istehsal etmişdi. Orta sinfin ən çox aldığı avtomobillər sırasında Mercedes-Benz 170 V lider idi. Lakin 2-ci Cahan Savaşı zamanı Almaniyada bütün metal istehsalı müharibəyə yönəldiyindən avtomobil istehsalı xeyli dərəcədə azaldı. Müharibədən sonra isə Mercedes-Benz 170D istehsal olunmağa başladı. Bu model də dünyada rəğbətlə qarşılandı. Çünki benzin əvəzinə dizellə işləyirdi. Beləliklə, Mercedes-Benz yenidən Avropada ən çox satılan avtomobil brendlərindən birinə çevrildi. Səmral Cavad, Soltan İbrahimov, Günel Habilqızı, ASTV Xəbər.